Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilərimiz. Bu dəfə yenə sual sizdən, cavab bizdən rubrikasında xoş gördü. Bugün sizə Aqrosevis Açıq Səhmdar Cəmiyyətinin əsas fəaliyyət istiqamətlərindən biri olan agrotexniki xidmətlərin təşkili ilə bağlı verdiyiniz sualları cavablandıracaq. Lakin cavablara keçməmişdən öncə xüsusilə xatırlatmaq istəyirəm ki, bu rubrikanı izlədikdən sonra mütləq şəkildə şərh bölməsində siz suallarınızı verin ki, biz sizə dolğun cavablar təqdim edə bilək. Odur ki, indi həftənin sualları. Hazırda müəssisəmizdə 9 regional nümayəndəlik və 33 rayon bölməsi fəaliyyət göstərməkdədir ki, həmin rayon bölmələrinin istifadəsinə müxtəlif sayda müxtəlif təyinatlı kənd təsərrüfat texnikaları ayrılmışdır. Bu kənd təsərrüfat texnikaları vasitəsilə fermerlərin tələbatına olaraq müxtəlif növ aqrotexniki xidmətlər həyata keçirilir. Bunların əsasən torpağın hazırlanmasından məhsulun yığımına qədər olan aqrotexniki xidmətlər aiddir ki, burada əsasən şum, malalama, hamarlama, səpin işləri, gübrələmə və dərmanlama işləri həyata keçirilir. Daha sonra yığımla bağlı çoxlu sayda işlək texnikalarımız vardı ki, həmin bu yığım işləri xüsusilə taxıl biçini, qarğıdalı siloslıq və dənlik yığımı, çəltik yığımı və respublikanın strateji məhsulu sayılan pambıq yığımı həyata keçirilir. Cəmiyyətin rayon bölmələrinin istifadəsinə ayrılmış texnikalar mexanizatla müvəqqəti istifadəsinə verilmək yolu ilə fermerlərin aqrotexniki xidmətləri olan tələbatını qarşılayır. Bunun üçün mexanizatorlar ilk növbədə müvafiq rayon bölməmizə müraciət etməli. Müraciət edərkən mütləq öz şəxsiyyət vəsiqələrini və həmin kənd təsərrüfat texnikasını idarə etmək hüququ verən sürücülük vəsiqələrini rayon bölməmizə təqdim etməlidir. Bundan başqa yığım zamanı xüsusən taxıl yığan kombayna idarə edilməsi üçün zəruri olan həmin növ kombayna uyğun olan müvafiq sertifikatı təmin etməlidir. Cəmiyyətə məxsus texnikalar vasitəsilə həyata keçirilmiş aqrotexniki xidmətlər əsasən texnikanın sərf ediləcək yağlama və yanacaq materialların xərcləri, ehtiyat hissə xərcləri, daha sonra mexanizatorun əmək haqqısı və s. nəzərə alınmaqla Kənd Təsərrüfatı Nazirliyinin razılığı əsasında formalaşır və həmin tariflərdən istifadə etmək üçün Aqrosevis Açıq Səhmdar Cəmiyyətinin rəsmi saytından istifadə edə bilər. Aqrosevis Açıq Səhmdar Cəmiyyətinin təchizat bazalarından rayon bölmələrinin istifadəsində yeni texnikaların ayrılması zamanı əsasən həmin rayonda həyata keçirilən aqrotexniki xidmətlər nəzərə alınmaqla və həmin rayonda mövcud fiziki və hüquqi şəxslərə məxsus texnikalar nəzərə alınmaqla həyata keçirilir. Çünki bildiyiniz kimi Aqrosevis Açıq Səhmdar Cəmiyyəti olaraq biz ilk öncə xırda və orta təsərrüfat sahiblərinə xidmət göstəririk və bu kriteriyanı əsas götürərək rayonda mövcud olan aqrotexniki xidmətlərin tələbatına uyğun olaraq yeni texnikaların ayrılması həyata keçirilir. Əziz fermerlər, aqrotexniki xidmətlərə olan tələbatınızı qarşılamaq üçün istənilən vaxtı Aqrosevis Açıq Səhmdar Cəmiyyətinə müraciət edə bilərsiniz. Gördüyünüz kimi, Aqrosevis Açıq Səhmdar Cəmiyyəti istər sahələrdə, istər təsərrüfatlarda, istərsə də zəhmətkeş olduğu hər bir sahədə fermerin yanındadır. Odur ki, hər zaman bizimlə qalın, sağlıqla qalın. Hələlik! Aqroservis, ən doğru seçiminiz.